Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Pravda Azın xəbərinə görə sərəncama əsasən işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına 2021-ci il iyulun 1-dən Azərbaycan Respublikası Prezidentinin əlavəsi müəyyən edilib. İki müəyyən edilsin ki, bu sərəncamın birinci hissəsində nəzərdə tutulan hərbi qulluqçulara 2.1 Azərbaycan Respublikası Prezidentinin əlavəsi hərbi qulluqçuların hərbi xidmət müddəti və xidmət yeri nəzərə alınmaqla bu sərəncamın əlavəsinə uyğun olaraq aylıq vəzifə maaşlarının 20-60% həcmində 5 il müddətində Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ödənilir. 2.2 2021-ci ildə hərbi qulluqçulara Azərbaycan Respublikası Prezidentinin əlavəsi Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikası qanununun tətbiqi ilə bağlı bir sıra məsələlər barədə Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 30 dekabr tarixli 1241 nömrəli fərmanının 1.2.1.4-cü müdafiə və milli təhlükəsizlik sahəsi üzrə maddi texniki təminatın möhkəmləndirilməsi yarımbəndində nəzərdə tutulmuş vəsaitin qalığı hesabına növbəti illərdə isə dövlət büdcəsi müdafiə xərcləri üçün nəzərdə tutulmuş vəsait hesabına ödənilir. 2.3 Azərbaycan Respublikası Prezidentinin əlavəsi hərbi qulluqçulara Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən Azərbaycan Respublikasının Maliyyə Nazirliyi ilə razılaşdırılmış say və tərkibə uyğun olaraq ödənilir. 1.3 Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamdan irəli gələn məsələləri həll etsinlər. 2.4 Bu sərəncam 2021-ci il iyulun 1-dən qüvvəyə minir.